Kərbəla məktəbi bir rahi vəfa məktəbidir. Kimdə var əhdə vəfa, Kərbəla məktəbidir. O yerin ismini Peyğəmbər özündən demədi. Neynavanın çölü bir ruha qida məktəbidir. Bağlı qalmaz qapısı Həzrət Əbəlfəzl ağanın dərdlilər çarəsidir. Dərdə dəva məktəbidir. Əhl-i beytin bizə öz təlimi, öz tədrisi var. Həzrəti Zeynəb özü Rahi Hüda məktəbidir. Hicabər möminəyə vacib əməldən biridir. Həzrəti Fatimə İsmət və Həya məktəbidir. Əli möminlərə mövladır, əzəldən belədir. Şiyənin getdiyi yol Şahi Vila məktəbidir. Aləmə mənbəyi ehsandı Həsən İbni Əli, elmi əxlaqı həyat dərsi zəka məktəbidir. Ey Rəşad, Kərbəla Şahı Hüseyndən dərs al. Ki təkamül yolu Şahi Şühəda məktəbidir.